Hava şəraiti kəskin dəyişəcək. Bu videonu maksimum paylaşın və kanalımıza abunə olun üstəgəl vurmaqla. Maksimum ehtiyatlı olun yollarda dəyərli izləyicilər. Sinoptiklər ölkə ərazisində hava şəraitinin kəskin dəyişəcəyi ilə bağlı xəbərdarlıq ediblər. Qeyri-sabit hava dalğası mayın 31-i günorta saatlarına qədər davam edəcək. Bakıda və Abşeron yarımadasında sabah arabir yağış yağacağı, bəzi yerlərdə prosesin intensivləşəcəyi və şimşək çaxacağı gözlənilir. Bölgələrdə vəziyyət daha da mürəkkəb olacaq. Ayrı-ayrı rayonlarda güclü leysan, ildırım və dolu ehtimalı var. Hətta yüksək dağlıq ərazilərdə qarın yağacağı proqnozlaşdırılır. Belə hava şəraiti çaylarda suyun səviyyəsini artıracaq, bəzi dağ çaylarında isə qısa müddətli sel və daşqın təhlükəsi yaradacaq. Ona görə maksimum uzaq durun bu kimi yerlərdən. Temperaturda nəzərə çarpacaq dəyişiklik hiss olunacaq. Ölkə üzrə havanın temperaturu əvvəlki günlərlə müqayisədə 3-6 dərəcə aşağı düşəcək. Sürücülərə və dağlıq ərazilərdə yaşayan sakinlərə çaylardakı mümkün daşqınlara qarşı ehtiyatlı olmaq tövsiyə olunur. Paylaşın bunu zəhmət olmasa.